şəhid vermişik. Dul gəlinəm, yoldaşım rəhmətə gedim, mənim sayğat verməyə, pul verməyə imkanım yoxdur. Mən 120 manat pensiyam. Mən ona nə edəcəm? Ümumiyyətlə sayğat istəmirik, torpağımızı istəyirik. Kəsmə. Mən şəhər yerinə neçə ev istəmirəm. Mən torpağımı alsın, versin, gedirəm yerinə. Yasamal rayonunda məskunlaşmış bir qrup məcburi köçkün sayğacılaşdırma prosesinə etiraz olaraq yol bağlamaq istəyirlər. Hadisə yerinə post patrul xidmətinin əməkdaşları cəlb olunub. Polislər məcburi köçkünlərin yolu bağlamasına mane olublar. Qeyd edək ki, prezident məcburi köçkünlər və onlara bərabər olan şəxslər üçün vahid aylıq müavinətin müəyyən edilməsi haqqında fərman imzalayıb. Fərmanla köçkünlərə aylıq 36 manat müavinət veriləcək. Bu qərardan sonra onların yaşadıqları mənzillərdə sayğacılaşdırma prosesi başlanılıb. Gəlsin otaqlarımızı çəksin. Qapları necə gəlməyə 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 gəlməyə